Ecep zeng çaldı. Kimi gördünüz, ürəkləndiniz? Orxan qardaş. Kamil Məhmudu gördüm, ürəkləndim. Sizdən xahiş edirəm ata muğamatı. Ata muğamı. Hansı o? Ədalət Şirovdan istəyirsən ata muğamını? Bəli. Ədalət Şirovdan istəyirsən ata muğamını? Ədalət Şirov olsun, Kamil müəllim olsun, hamısı olsun, ata muğam. Ay qardaş, Ədalət müəllim estrada oxuyur, muğam oxuyandır, bir də muğam oxuyan... Kimdən istəyirsiniz? Bir deyin qardaş, görüm. Kamil müəllimdən. Mir Kamil bayağı oxudu da, nə oldu? Oxuyacaq amma caz sintezindən o muğam, nə bilim, o başa düşəcəksə mi bilmirəm. Ana muğamı istəsəydə də... Ana muğamını bir təhər oxuyacaq, ha. Razısınız, oxudum. Çox sağ olun. Bir balaca eləyəm, bir balaca qaraqşı deyəm. Ata başa tacını yeş, ey, hər dərdə əlacmış, bir evlat bir olsa da ataya, anaya möhtacmış ay. Əmam ayda salamlar göndərə. Təbii ki, analarımız. Orxan Həsənov yazır Instagram səhifəsinə. Qalstuk nə oldu? Ədalət Şükürov bəyənmədi, taxmadı. Taxıb da. O da qalstuk. Ədalət o qalstuk elə elədi ki, o oldu 40 min manatlıq bir qalstuk. Bəli, bravo. Sən mənim canım bunu da elə bağla. Qəşəng, o nə hara istidir bağlamağı? Ədalət bir sevgənə qırmızı qalstuk bağlasın. Gəlməz. Onu harada öyrənmiş o tərzi? Bəcür var da, yəni tərzlər bağlamaq. Bundan başqası da Oxfordda var. Məsəl üçün, sizə elə ən sadəsini Oxford deyirlər. Mən ən qəşəngini bağla, Ədalət. Ən qəşəngi, on gərək. İçindəki yaxşı olan. Tamam, başqa cür bağlanır, ona görə. Çətindir, o cür üstü bağla. Sən öyə gedəcəm, burada balaca sir var, onu deyərəm sənə yaxşı. Elə-belə də bağlayayım, hə? O cürə bağlayın, qəşəngdir, valla. Səyidə, gəl görün bura, qoy Ədalət müəllim onu bağlasın. Gəlirəm. Nə tərsənə, ay Səyidə. Yaxşı ya. Valla, hər dəfə ürəyim asılır ya sizi görəndə. Mən də. Çünki inciyən deyil, siz şeydən. Bilirsiniz ki, biz də gələn qonaqlarımıza dəyər veririk, çay veririk. Biraz da sonra tort da kəsəcəyik, şirinlik olacaq. İnşallah. Canlı oxudacam, amma bir şey bilmirəm. Yox, yox, oxuyaqda. Canlı, aç mikrofonu. Açdım. Alo, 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 alo. Bir qəşək mahnı. Şən olsun. Bərdədən zəng var, siz fikirləşin. Niyamədin müəllim, salam əleyküm. Salam əleyküm. Keyfiniz nətəridir? Çox sağ olun, sizə xoş. Xoş bir istirahət sizə təqdim edə bilirik mi? Buyurun, buyurun, çox sağ olun. Deyirəm, edə bilirik mi, yoxsa yox? Bəli, bəli, edə bilməsəniz... Çox sağ olun, deyirsiniz sizə də, yəni biz nəsə edə bilirik. Kimin üçün zəng çalmışsınız, Nəcəb zəng çalmışsınız? Yox, sadəcə olaraq çoxdan qoşulmaq istəyirəm oraya etirə. Aha. Belə hər biriniz üçün, birinci ələ bana sizi salamlayıram. Çox sağ olun, biz də sizi salamlayırıq. Çox sağ olun. Bərdədə deyirlər ki, Azərbaycanda ən belə qayda qanun, yəni yol qayda qanununa fikir verməyən bərdədə olan sürücülərdir. Bu doğrudan belədir, yoxsa yalanlandır? Düzünü mənə deyin. Bəli, bəli, elə doğru deyirsiniz. Qardaş, başa düşüm, siz qayda qanununa riayət etmirsiniz bərdə cəmatı? Baxın kimlər? Yol hərəkət qayda qanununa əməl etmirsiniz? Edirik, niyə etmirik ki? Baxın kimlər etmir? Keçən dəfə mən bərdəyə gedəndə dedilər, Zaur, sən özün sürmə maşını, sağdan, soldan elə cürə sürmək ki, Allah göstərməsin. Ya, elə bir şeyfət yoxdur. Bəs boynu, qardaş, bayaq boynu aldın, deyirsən ki, hə, hə, indi biraz. Bərdədə mədəniyyət də var, qayda qanun da var, hər bir şey qaydasındadır. Amma sükan arxasına oturanda ayrı cür olursunuz. Yox, yox, əstəğfurullah. Bizə qonağa böyük hörmətimiz var. Yox, elə deyilə, deyilə ki, bərdədə avtomobil başqa cürə sürürlər. Bu, yəni, belə eşidilmiş bir şey deyil, faktdır bu. Yox, bizdə elə şey yoxdur. Maşın sürərsiniz, Niyamədli, maşın sürərsiniz. Neçə dəfə qəza etmişsiniz? Heç bir dəfə. Heç bir dəfə, daha belə avtoş olub getmişsiniz, daha nə? Elə şey olmaz təbii, gündə o tərəfdən, bu tərəfdən sürmə, yəni, sizin əlinizdə elə belə şeydir. Bərdəyə salamlar çatdıraq, Bərdə cəmatını. Biz də çox istəyirik, çox sağ olsunlar. Zəng çalanlar da var, çalmayanlar da var. Bir zarafat idi təbii ki. Bugün eksüziv mahnım olacaq sizə. Başda, canlı. Sırf sizi üçün. Canlı. Canlı yox, o mahnı canlı yaxın.
Bizdə o sizə ekskluziv istəyirdim o məlumatı. Amma işləmir, xarab olub. Bilirəm, siz üçün bu sırf sizin verişinizdə onu istədim oxum. Çünki yepyeni bir mahnı. Nədir, qarışqadır yoxsa? Qarışqı deyil, Azərbaycanım. Azərbaycanım. Elə yox, yəni ki o vətənpərvər mahnısı deyil. Çünki keçən dəfə kəpənəyim oxudum, ona görə qarışqa dedim. Azərbaycanımdır. Keçən dəfə kəpənək dedim, kəpənək indi qarışqa, yəni belə şey. Azərbaycanımıza quzu kəsərəm, qurban olaraq Azərbaycanım. Amma canlı ifalar olacaq. Yəni belə mənlə bu tərəfdən istəyir ki, belə bu yolla. Yox, sizə görə istədim, onu deyib yenidir deyə ekskluziv oxu. İndi canlı oxun, yaxşı ona baxarıq. Səidə xanımı alqışlayaq, Səidə Dadaşovadan. Olmuşam sənə qurban. Səidə, Səidə, Səidə can, olaram sənə. Səidə, Səidə, Səidə can, olmuşam sənə qurban. Səidə, Səidə, Səidə can, olaram sizə qurban. Bravo Səidə, bravo. Çox sağ ol.
gözəl oxudun. Sistem var idi oxumağıma. Şübhən yox, cəmat istəyir. Cəmat istəyir ki, canlı efirdə canlı mahnılar olsun. Bilirəm. O birisi mikrofona. Sadəcə mən sənə bir dənə söz deyim. Buyur, bugün fəylə. Doğrudan da mənə imkan ver. Mən sizə o ekskluziv mahnımı oxumaq istəyirəm. Baş. Çünki dünən isti-isti biz demişkən, bəli, keç qadan. Başqa efirlər də oxuyum da. Mən iminə burada istirdim oxuyum. Çünki orada geçen sözlər də var idi. Zaurun verilişi baxılır axı. Sənin də verilişin baxılır. Belə istəyirəm ki, toy tutasın. Hələ orada bir... toydur da, toy da var, Azərbaycan da var. Görə, Samad burada yəni bilir ki, filan kəslər dəvətlidir və deyir görə bunun canlı oxumağı necədir. Səidə Sultanın Dadaşovanı. Səidə Rafael Dadaşovayım mən. Səidə Rafael Dadaşova. Çətin eləm, hələ belə deyə bilmir, qaldı orada. Yox, Səidə Rafael deyin. Hə? Bəli. Əla. Əla. Atamın adıdır da, mən özümə ləqəb qoymuram ki. Biri var, yəni belə... Ödürəm onu buradan, papamı. Neçə idi sənətdəsiniz? 20. 20 ildə gərək bu adı təzədən bu adı tanıtdırasın. Mən yaxıb qoymuram axı, Rafael Dadaşovu dünya tanıyır, xalq tanıyır. Belə də dəyişik qalınır, rəhmətin qızı qaldı, yox. Yəni nə yaxşı, Səidə Sultan yadımızda qalır, Səidə Rafael yadımızda qalmayacaq. Yox, yəni zamat deyəcək bu hansı təzə müğənni deyil. Yox, təzə müğənni deyil, hamı bilir ki, Səidə Dadaşova Rafael Dadaşovun qızıdır, bunu hamı bilir, düz demirəm. Mir Kamil deyirsən, susur. Mir Kamil elə yaxşıdır, belə yaxşıdır. Ne inəsin? Hər cür yaxşıdır. Yazılar, gör nə gözəl yazılar. Sinzator ifasına salam deyin, sinir yoldaşımdır. Mənim adımdan salam deyin, Ülvi. Var mı elə bir sinir yoldaşım? Sinzat salam var. Var, ay, sağ olun. Bugün qardaşın da, qardaşın ad günüdür. Kimin? Nizaminin. Oğlunun adı nədir? Rəsul Nizamini təbrik edirik. Nizamini təbrik edirik. Çox sağ olun uşaqları, belə həyəcanlıyam. Yo, həyəcanlıyam mən biraz ona görə. Çox sağ olun uşaqlar. Var olun. Bir nəfərin də istəyi var idi. Salam Zaur. Rüfət hər dəfə canlı oxuyur efirlərdə. Bugün canlı oxuyacaq, yoxsa yox? Təbii ki, oxuyacaq. Yox mu? İnşallah, inşallah zamanında da baxmışam. İndi Ayqızı keçmə bizim məhəllədən mahnısını Ədalət bəydən sonra yazırlar. Qoza Çınar, maşallah Ədalət, sizə nə qədər mahnılar istəyirlər. Mükəmmən gözəl bir xalqlarısın. Ay senin adın nedir ay yüzün? Ay senin adına kurban olur. Ne yol söyleyeyim sana kaza? Keçme ayız keçme hamma xrum sənə heyran olur. Bunlar bir söz alım səndən. Dayanı gütməyim cimemənden. Dünyasın indi gözəl, aləm sənindir. Silki bir bal bir gözəl, o da sənin. Gözlər sənindir gözəl, sözlər sənindir. Valla bir Xəzər kanalımız vardı bizim. Biz var orada bizim.